Bir dəfə siçan görür ki, fermer onu tutmaq üçün tələ qurub. O, bu haqda toyuğa, qoyuna və inəyə xəbər verir. Amma onların hamısı cavab verirlər ki, tələ sənin problemindir. Bizə onun heç bir aidiyyəti yoxdur. Bir az sonra isə tələyə ilan düşür və o, fermerin xanımını sancır. Onu sağaltmağa çalışarkən fermerin xanımına toyuqdan şorba bişirirlər. Sonra isə xəstəyə baş çəkənlərin hamısına yemək çatsın deyə qoyunu kəsmək vaxtı çatır. Lakin sağaltmaq olmur və dəfn etmə mərasimində bütün qonaqları ləyaqətlə yola salmaq üçün inəyində sonu çatır. Bütün bu müddət ərzində siçan ona heç bir aidiyyəti olmayan hadisələri sadəcə kənardan durub, divardakı xıra dəlik vasitəsilə müşahidə edirdi. Mahiyyət. Əgər nəyinsə sizə birbaşa aidiyyəti yoxdursa, düşünməyin ki, bu nəsə sizin başınızda çatlaya bilməz.